Sədərək ticarət mərkəzindəki yanğın söndürülüb. Müxtəlif parfümeriya malları, sabunlar, dezodorantlar, doldurucu qaz balonlarının olduğu ambarda yanğın 700 kvadrat metrə qədər sahəni əhatə edib. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirinin müavini etibar edib, ambarda həddindən çox mal olduğunu və bunun da yanğının söndürülməsinə problem yaratdığını deyib. Yanğının söndürülməsində yaranan maneə isə divarların dağıdılması ilə aradan qaldırılıb. Nazir müavini ikinci çağırışla hadisə yerinə 25-dən çox yanğın söndürən maşının, 120-dən çox yanğın söndürənin cəld olunduğunu deyib. Yanğının səbəblərinə gəlincə, Etibar Mirzəyev araşdırılma aparılacağını deyib. Yanğın zamanı sahibkarlara mallarının əksəriyyətini çıxarmağa imkan yaradılıb. Yanğın söndürüləndən sonra dəymiş ziyanın həcmi araşdırılacaq. Onu da qeyd edək ki, Sədərək Ticarət Mərkəzində baş verən yanğının söndürülməsi zamanı Fövqəladə Hallar Nazirliyinin 7 əməkdaşı tüstüdən zəhərlənməklə kliniki tibbi mərkəzin toksikologiya şöbəsində yerləşdirilir.